Biz 17 yaşlılarla milli komanda ilə getmişdik İspaniyaya. İspaniya millisi ilə qarşılaşırdıq. Düzdür, həmin oyunu biz məğlub olduq. Yəni, gözlənilirdi ki, məğlub olacaq, çünki onlar çox güclü idilər. Həmin oyunda onların elə bir hücumçusu Soldado oynuyordu. Roberto Soldado deyil mi? Hə. Hücumda o oynuyordu. 4 tane gol vurdu biz onda. O oyun epizodunda elə bir 60 neçənci dəqiqədir. Birinci dəfədə elə bir meydançadan oyuna keçmişik. Ata qədər. 60-da ha. Sürüyüflər qapımızın ağzındadır. Və qardaş, getdilər, getdik, satdıq onlara. Biz də indi imkan tapıb çıxmışıq bir sentrə kimi. Oradan da zaşitniklərin müdafiəçi topu vurdu qabağa. Bu salda da görürəm ki, mən salda da bir dalımdayam. Görürəm ki, bu salda da topu istəyirəm də oxuyuram. Görürəm, bunun sinəsinə gəlir. Mən elə bir uspet eləyib, tullanıb başdan uda bilmirəm. Top aşağı səviyyədə gəlir. Nə də ki, elə bir tez uspet eləyib, qabağından keçib başdan vura bilmərəm. Başa düşdün. Beynimə nə gəldi? Elə bir belə şeytan allatdı mən. Elə daldım, belə gəldim, tullandım bunun boynun üstündən belə. Elə bil, başını sürmək istədim ki, ayağımla top belə vuram. Mən də tullanmışam, indi 65-70 kilo. Boynu belə əyildi aşağı. Elə bil, mən sürətdə gəldiyim kimi, elə bil, mənə burası qatdı da belə pramay, suples. Elə bil, ippon qoydu mənə. Ayaqlarım qalxdı, qardaş. Başımın üstündən belə qışlarım göyə. Boynu üstə zıq qilif dəydim yerə. Gözüm zadım qaraldı, mutfilin də zadda, quşlar zadda. Sürəyə belə şeylər zadda. Gözümdə iskıra. Dedim, topucu itdi də bundadır. Başımı salmışam aşağı, bax belə görmürəm, bax belə boynum zadım, dedim, qırıldı boyun. Qoymuşam üstünə, qaç, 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 qaç. Bir də baxıram ki, qaç, bəsə bunların qapları tərəfə qaçıram axı. Qapsana məminlə, əmə olum. Qaydı o yana, o tərəfdə sizin qapı. Azərbaycan dilində bilsəydi, elə deyəcək, görəm əlmə məminləri, əlməyəcə. Qov, qov, dedim. Yaxşı, həmin qol, həmin epizod yaxşı qol olmadı. Şəhərdə dayanmışam, bir də dönər yerim, şeydə, avtoş dönəri deyilən yer var, avtoş dönərin yanında. Bir də gördük o tərəfdən, bir dənə qayı maşını saxladı. Günə orta baxdı, cəmaat da gedir, ev, orada Targovudur da, cəmaat hamısı gediş-gəliş var. Qayı işte gün bir gördüm, yürə-yürə, qasa-qasa gəlir bura dönərdə tərəfdə. Yaqın indi dönər acıqlar, dönər yemək istəyir. Gəldi nəsə bu tərəfə. O tərəfdəki görürəm ki, nəsə şey eləyir də, ay, damla çağırdı, bu şey gəlib çatıb görür, eşitmədi. Elə bir dönər deyib yaqın alcına, mən də dayanmışam, dönəri yiyirəm belə. Görürəm, qay o tərəfdən onlarda şey yoxdur, belə şeylə orada, o şeyləri danışan, rasiyalar. Görürəm, qəngəş oradan belə, nə bu birisi, naparnik, nə də dostuna. Dənən toyuqla olsun, biraz mayonezin bol eləsin. Elə şey deyərlərə, bu Belqrada saxla deməkdən ötər. Yoxsa, əndirəm biraz mayonezin boyləs. Əndirə şey olur. Hansı bu tərəfdən olacaqdır, yəni? Yəni, bilmirəm, qaqa, indi nə tərəf danışıram, belə normal danışıram, yoxsa belə cümləri olacaq, olmayacaq da bilmirəm. Belə bura elədik ki, qardaş, gəlib bura rəsmi surətdə. Bilirsiniz necədir? Mən o vaxtlar, nə bilim, o şey eləyəndə oradan bizə gəldirər, belə deyil. Belə döyür, bu. Bu, mən məsəl üçün J-la danışıram. Mən J-la danışıramsa, o demək döyür, mən elə kətdən gəlir. Cəmşidi çağır, məhərrəm o. Qaqa! Uyda! Nə deyim, interesi çağır. Sən belə mənə sual verəndə belə dayanacaq orada belə şey, yoxsa elə dalı-badal gedəcək, söhbət eləyəcəyəm, orada çəkiləcək. Kamran Şubayna şəkilini göndərim.